Mən hamınızı məclisdə iştirak edən, eləməyən bütün müsəlmanları, əhl-i beyt sevən insanları bu mövlud münasibəti ilə təbrik edirəm. Rəcəb ayının 13-ü Həzrət Əli əleyhissalamın mövlud günüdür. Allah bu dünyada Həzrət Əli əleyhissalamın mübarək qəbrinin ziyarətindən, qiyamətdə o Həzrətin şəfaətindən bizi binəsib eləməsin inşallah. Allah, Allah bu bayramı hər birimizə mübarək eləsin inşallah. Bu bayram günlərində elədiyimiz, eləyəcəyimiz ibadətləri, duaları, ehsanları Allah hamımızdan öz böyüklüyünə layiq şəkildə qəbul eləsin inşallah. Mən əleyhissalam haqqında çox danışmayacağım, vaxtımız da azdır. O əzəmətli şəxsiyyət haqqında danışanda da insan xəcalət çəkir, onun böyüklüyü qarşısında nə danışasan, nə deyəsən, insan tərəddüd eləyir. Amma yenə də borcumuzdur deyə danışıram, yoxsa ləyaqət məsələsi olsaydı, mən layiq deyiləm ki, onun adını dilimə gətirim. Borcumuzdur deyə bu günlərdə o şəxsiyyətləri yad eləyək. Mən onun əleyhissalamın barəsində sadəcə bir neçə cümlə danışmaq istəyirəm. Onun fəzilətindən danışmaq çətindir. 300-dən çox ayədə Allah Quranda onu öyüb, onu tərif eləyib. Allah öz kitabında bir şəxsi ki tərif eləyib, onun barəsində tərif demək çox çətindir. Onun fəzilətləri tarix boyu gizlədilib. Tarix boyu onun fəzilətləri gizlədilib, amma buna baxmayaraq fəzilətləri gün kimi, işıq kimi saçır. Bütün insanlara açıqdır onun o əzəmətli üstünlükləri, fəzilətləri. Allah onun üstünlüklərini aşkar elədi. Onu gizlətməyə çalışdılar, örtbastır eləməyə çalışdılar. Amma Allah öz işini gördü, Əlinin əzəmətini tanıtdırdı dünyaya. Dünya tanımayıbsa öz nöqsanıdır. Amma Allah onun fəzilətlərini aşkar elədi. İbn Əbülhədid əhl-i sünnət alimidir. Nəhcül Bəlağəyə şərh yazıb. Özü deyir ki, ümidim o ağanın şəfaətinədir ki, onun kitabına şərh yazmaqla gözlərim oyaq qaldı, gecələri yatmadım. Ümidim o həzrətin, o ağanın, o mövlanın şəfaətinədir. Deyir, o kəsdi ki, qüdrət sahibləri onun fəzilətləri qorxusundan onun fəzilətlərini danırdılar. Cəmaatı məcbur elirdilər onu təhqir eləsinlər. Cəmaatı məcbur elirdilər ona lənət oxusunlar. Cümə günü cəmaat məscidə cəm olanda, toplaşanda, xətib xütbəyə başlayanda vacib idi ki, əvvəl Əliyə lənət oxusun, cəmaat amin desin, ondan sonra xütbəsini başlasın. Bu bir qayda idi, bunu pozanlara yerdən etiraz elirdilər. Dedilər ki, sünnətə qarşı getdin, peyğəmbərə qarşı getdin. İbn Əbülhədid deyir ki, mən belə bir kişinin kitabına şərh yazdım ki, zamanının və ondan sonraki zamanların qüdrət sahibləri onu təhqir eləyənlərə mükafat verirdilər. Onu sevənləri, onun fəzilətindən birini danışanları ölüm gözləyirdi. Onun fəzilətləri haqqında danışmaq cinayət sayılıb tarixin böyük bir dönəmində. Onun fəzilətindən bir kəlmə desən, ölümlə hədələnirdin. O elə bir şəxsdir ki, onun fəzilətləri dar ağaclarından deyilib. Meysəm dar ağacından, mismarla taxtaya vurulmuşdu, cəmaat tamaşaya gəlmişdi, meysəm qan içində, qanı dayanmır, qanı axır, cəmaata müraciət edir, deyir ki, nə matmahəttəl dayanıb baxırsınız, bir qədər yaxına gəlin, yaxına gəlin, deyir, cəmaat toplaşır başına, meysəm dar ağacında deyir, indi ki, gəldiniz, icazə verin sizə, mövlamın, ağamın Əlinin fəzilətlərindən danışın, deyir, dar ağacını minbərə çevirir və Əlinin fəzilətlərini deyir insanlara. Onun fəzilətləri bu şəkildə gəlib, bugünə gəlib çatıb. Onun sevmək cinayət idi. Hücürlər, başqa-başqa yüzlərlə səhabələr onu sevdiklərinə görə şəhadətə çatdılar. Onlardan bir şey tələb olunurdu. Hücürün qabağına qılıncı qoydu. Dedi ki, seçməlisən, ya Əlidən imtina elə, ya bu qılınc. Baxdı, dedi, ağamın məhəbbətindən imtina eləməkdənsə, yüzlərlə qılınc bədənimə sancılsa daha yaxşıdır. Yüzlərlə qılınc. Dedi ki, sizdən bir xahişim var ki, məni də öldürəcəksiniz, oğlumu da, əvvəl oğlumu öldürəsiniz. Dedilər, bu şərti qəbul eləyirik. Ondan sonra deyəndi, aram qəlbinə namaz qıldı, oğlunun başı kəsilib yerə düşəndə getdi şükür səcdəsinə ki, şükür olsun Allaha ki, oğlum Əlinin məhəbbəti ilə dünyasını dəyişdi. Bu məhəbbət
gizli qəlblərdə həbs olunub, gəlib bugünkü günə çatıb. Bu fəzilətləri hamı gizlətməyə çalışıb, amma keçən dəfələrdə demişəm, çox xoşum gəlir İbn Əbil Hədidin bu sözündən. Deyir, o bir ətir şüşəsinə bənzirdi ki, o şüşəni sındırdıqca ətri daha çox yayılırdı. Onu söydüyücə lənətdədicə, onun fəzilətləri daha çox zuhur elirdi, daha çox sevilirdi. Necə ətir şüşələrini qırdıqca ətri daha çox yayılar, ona təziq elədicə, onun ardıcıllarını sıxdıqca, onun özünü təqqir etdicə məhəbbəti daha da çox artırdı, daha da çox qəlblərə hakim olurdu. Peyğəmbər özü danışa bilmirdi Əli barədə, özü deyirdi ki, qorxuram, cəmaat qısqanır, cəmaat həsəd içində, paxıllıq içindədir. Bir dəfə deyirdi, sahabələr oturmuşdu, gəldi əleyhissalamı bir kənara çəkdi, ikisi oturub danışdılar, başladılar dedikoduya ki, bu nə qədər çəkəcək bunların danışığı, nə qədər oturub danışacaqlar, nə qədər xəlvət eləyəcəklər. Gəldi, dedi, Əlidən danışırsınız, dedilər, bəli, nə danışırsınız Əli haqqında? Allah öz sirrlərini onunla bölüşür mənim vasitəmlə, mən ilahi sirrlərdən Əlini xəbərdar eləyirdim. Əleyhissalam elə bir şəxsdir ki, dostları onu tanımadı, o ki qala başqaları. Özü gileylənirdi, deyirdi ki, dosta deyə bilmirəm, tutumu azdı, düşmən isə çox zirəndi. Odur ki, sirrlərimi deməyə adam tapmıram. Dostların tutumu zəifdi, zərfiyyəti azdı, dostlar məhduddu, amma düşmənlər zirəndi. Ona görə deyir ki, sözün birbaşa mənasında deyir, quyu qazıb başını quyunun içinə salıb, öz sirrlərini, öz dərdlərini quyuya deyirdi. Ona görə də qəbri üstündə bugün Mövlud ərəfəsidir. Mən şəhadətindən danışmaq istəmirəm, amma Səsət ibn Suhan diyandı, dedi ki, ölüm mübarək olsun sənə, xoşbəxt yaşadın və xoşbəxt dünyadan köçdün, amma səni tanımadılar. Səni tanımadılar, cəmaat səni tanısaydı, səni dəyərləndirsəydi, Allah göydən və yerdən onlara nemət yağdırardı. Deyirdi, xoş halva, həyatın xeyirlərin açarı, pisliklərin qıfılı idi. Xoş halva, ölümün pisliklərin açarı və xeyirlərin qıfılıdı. Danışırdı və göz yaşı tökürdü Əleyhissalamın qəbri kənarında. Həzrət Əleyhissalam çox əzəmətli bir şəxsiyyətdir, çox üstün bir şəxsiyyətdir. Onun barəsində danışmaq çox çətindir. Həzrət Əleyhissalam hansı mövzuda danışmaq istəsə, o mövzuda birinci idi. Hər cəhətdən öndə idi. Hansı fəzilətdən danışmaq istəsə, Əlidə o fəziləti görmək olardı. Amma öz zamanının adamı deyildi. Xristian alimlərindən biri deyir ki, Əli öz zamanını çox qabaqlamışdı. Deyir, mən zamanənin bu işinə təəccüb edirəm ki, bəzi insanlar yaşadığı əsrin adamı deyil. Əli yüzilliklər sonranın adamıdır. Bir qərb filosofu deyir ki, bugün o böyük sərkərdə, böyük fəqih, alim Əli ibn Əbu Talib Kufə məscidində xutbə oxusaydı, bunun mütəfəkkir deyir, qərb mütəfəkkiri. Deyir, görərdin ki, dünyanın dahiləri onun qarşısında diz çöküb oturub, onun mərifət çeşməsindən faydalanırlar. Biz bugün Əlini tanımamışıq, Əlini dəyərləndirə bilməmişik. Əlini həqiqi mənada tanısaydıq, dünyamız da abad olardı, axirətimiz də abad olardı. Əlini çox vəsf eləmək olar. Əlinin əbədiyyətinin bir rəmzi var. Biri deyir şücayətlidir, biri deyir elmlidir, biri deyir gözəl bəlağəti vardır, biri deyir təqvası belə, ədaləti belə. Çox cəhətdən Əlini hamı vəsf eləyir, amma əbədiyyətinin rəmzi, yaşamasının səbəbi onun Allaha bütün vücudu ilə bağlı olması idi. Əli kamil Allah bəndəsi idi. Əlinin nəyi vardı? Allahdan idi və Allaha xatir idi. Keçən cümələrdə onun duasına işarə elədim. İlahi, həbli, kəmalən inqita iləyik. İlahi, hər şeydən qopu sənə bağlanmağı mənə nəsib elə. Əlini Əli eləyən buydu ki, o hər şeydən qopub Allaha bağlanmağı bacardı və Allaha kamil bəndə oldu. Bəndə kimi yaşadı və öz ruhunu saf şəkildə Allaha təslim elədi. Onu heç nə yolundan azdıranmırdı. Baxırdı dünyaya, deyirdi, ya dünya, qarri qeyri, ey dünya, get Əlidən başqasını allat. Girirdi dövlətin beytulmalı olan yerə, ya səfra, ya bəyza, ey ağlar, ey sarılar, ey qızıl, ey gümüş, gedin başqasına tərəf. Mən sizin talağınızı vermişəm, 3 dəfə sizi boşamışam.
Əlinin fəziləti dünyadan keçməsində yox, Əlinin fəziləti hər şeyini Allaha həsr eləməsində idi. Əlinin cihadı, sükutu, elmi, danışığı, şücaəti, səxavəti, ədaləti, hər şeyi ilahi rəngə boyanmışdı. Ona görə əleyhissalam əzəmət tapdı. Çox səxavətlilər olub yaddan çıxıb, çox ədalətlilər olub yaddan çıxıb. Çox alimlər gəlib gedib, amma Əli yaşayır və günü-gündən təravətini artırır, çünki hər şey Allaha görə idi. Hər şey, hər xüsusiyyətində ilahi rəng var idi. Və biz xoşbəxtdik ki, o ağanın çırağı nuru ətrafında birləşmişik. Allah onun məhəbbətini rəyimizə salmaqla bizə böyük bir minnət qoyub. Peyğəmbərdən də hədis buyurur ki, Ya Əli, la yuhibbukə illə mu'min. Və la yubğizukə illə münafiq. Buyurur ki, ey Əli, mömindən başqa heç kəs səni sevməz, münafiqdən başqa heç kəs sənə düşmən olmaz. Yəni, Əlini sevmək möminliyə əlamətidir, iman əlamətidir. Əli haqla batilin meyyarıdır. Əliyum məl-haq vəl-haq mə-əli. Biz iftixar eləyə bilərik ki, Allah bizi doğru yola hidayət eləyib. Nədə də əmin olmasaq, öz dərəcəmizi bilmirik, Allah yanında kimi dəqiq bilmirik, amma bir şeyi yəqin bilirik ki, getdiyimiz yol doğru yoldur. Sonu cənnətlə, Allahın rəhməti ilə nəticələnəcək yoldur. Biz haqq yolundayıq və bu balaca nemət deyil. Bu ən böyük nemətdir ki, Allah bizə bəxş eləyib, bizi əmin eləyir ki, Əli haqq elədi, haqq Əli iləndir. Əli ilə haqq ayrılmaz. Bugün istəyirsən biləsən kim haqqdır, Allah meyyar Əlini qərar verib. Əlini tanıyan, Əlini sevən, ona təslim olan həqiqət yolundadır, haqq yolundadır. Allah bizi bu yolda sabit qədəm eləsin inşallah. Allah Həzrət Əli əleyhissalamın həqiqi ardıcıllarından olmağı bizə nəsib eləsin inşallah. Allahumma inna nəsəluka və nəd'uk bismikal azimil əzəm əl əzzil əcəllil əkram və bihaqqi əmiril müminin ya Allah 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 ilahi əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Şəri olan hacətlərimizi rəva elə. Allah bu mübarək Rəcəb ayının, Şaban ayının feyzindən, mübarək Ramazan ayının feyzindən bizi binəsib eləmə. Bu ayın fəzilətindən, inayətindən bizi məhrum eləmə.